Bomba fikirdir. Bomba? Ben sonra yiyir. Sonra hadi Adem de Adem. Evden de. Ha, atanın aslan parçası kartalı. Ne dersen haydan. Ata, bugün məktəbdə dava eləmişəm. Toğlu mənə it oğlu it dedi. Mən də onu yerə yıxıb çırpdım. Ondan sonra ona dedim ki, məndən üzr istə. O məndən üzr istədi. Ondan sonra da ona dedim ki, indi mənə yelbeyin oğlu yelbeyindir. Aaa. Qəşək gəldin, yor. Qəşək gəldin, axırda yelbeyin də vurdun, karıbqanca dağıtdın. Hər gün çıxırsan, yelbeyin nədə onu söz deyirsən? Ata, nənəm anama deyirdi ki, qorxuram ki, bu da böyəndə atası kimi yelbeyin olur. Nənəm sən çox istəmir axı. Ona görə də istəmir ki, mən də böyəndə sən kimi yaxşı adam olum. Telefonu anana ver, bir dana ver. Ana, atadır. Buyur Nurum. Ay sonra bu nədir yenə? Nə baş verir? Nə olub, beni niyə əsəbisən? Mən əsəb olaram da sən ana uşağa deyir ki, sənin atan nə qadından çıxdı? Hə, yelbeyin deyib, onu deyirsən? Hə. Yelbeyin sən də. Bax, görsən ki, rəqə bundan qabaq dediyin söz yadından çıxıb. Düzdür. İllər əvvəl verdiyin sözlər də yadından çıxıb. Amma eybi yox. Boş ver. Sənə yelbeyin olmaq sərf eləyirsə, olsun. İşində ol. Yox, sonra sən özün mən... Hayır, üzümə zanit bastı ya.